İnnallaha Rabbi ve Rabbukum fa'buduhu hâzâ sıratun müstakîm. Və icma məsələsi, qardaşlar, ağlı başında olan birinin qəti icmanı, hüccəti inkar etməsi küfürdür, zəlalətdir. Şeyxülislam İbn Teymiyyə nə deyir bu haqda? Deyir, kim icmanı inkar edərsə bidət əhlidir. Mecmuul Fətavə. İmam Əhməd ibn Hanbəl Təbəqət Əl-Hanabilə kitabında, İbn-ül Qayyim İlam Əl-Muvaqqiin və alimlər İmam Nəvəvi, İmam Şafii və s. alimlərin 99% icmanın, qəti icmanın hüccətli barədə bildirib və inkar etməyin küfr olduğunu bildirib. Hətta bəzi alimlər deyir, kafir olmuşdur ümumən. Ağlı başında birinin. Peyğəmbər s.ə.v nə deyir? Mənim ümmətim zəlalət üzərində icma etməz. Edibsə haqdır, haqq üzərində edər. Bəli, Allah islah etsin, bu cür fikirdə olanları, Allah hidayət etsin. Vəlhamdülillahi Rabbil aləmin.